Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyevin tapşırığı əsasında ölkəmizdə akreditasiya olunmuş xarici ölkələrin səfirləri, beynəlxalq təşkilatların rəhbərləri, diplomatlar və hərbi attaşələr Füzuli rayonunun işğaldan azad edilmiş Kürdlər kəndində olublar. Məlumata görə, diplomatik korpusun nümayəndələri və hərbi attaşələrə dağıdılmış kənd qəbirsanlığı göstərilib. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Acıyev və Füzuli rayon icra hakimiyyətinin başçısı Ali Aliyev bildiriblər ki, 27 il ərzində işğal altında olmuş kəndin qəbirsanlığı buldozerlə dağıdılıb, yerində buğda arpa əkilib. Hikmət Acıyev bildirib ki, bu yenə də Ermənistanın vandalizminin bir əlamətidir. Xəbərlərimizin telefonunuza gəlməsi üçün Monitor Bakunun YouTube kanalına və Telegram kanalına abunə olun.